Təcavüzkar Ermənistan beynəlxalq hüququn norma və prinsiplərini kobud şəkildə pozaraq dinc əhaliyə qarşı terror əməllərini davam etdirir. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə Ermənistanın hərbi siyasi rəhbərliyinin göstərişi ilə işğalçı ölkənin silahlı qüvvələri oktyabrın 6-sında saat 21 radələrində regionun ən böyük strateji layihəsi Avropanın enerji təhlükəsizliyi sahəsində mühüm yer tutan Bakı-Tiblisi-Ceyhan neft kəmərini hədəf almaqla kəmərin Yevlax rayon ərazisindən keçən hissəsinə raket zərbələri endirsə də ordumuzun qətiyyətli tədbirlər nəticəsində həmin terror cəhdinin qarşısı alınıb. Bundan başqa düşmən ölkənin silahlı qüvvələrinin yaşayış məntəqələri və silahsızlaşdırılmış zonalar, habelə hərbi hədəf olmayan, aydın görünən və fərqləndirilən obyektləri, o cümlədən mülki əhalini hədəf almaqla 6 oktyabr saat 21 radələrində Tərtər rayonunun müxtəlif istiqamətlərdə intensiv atəşə tutması nəticəsində rayonun Qaynaq kənd sakini 1981-ci il təvəllüdlü Məmmədov Həsən Asif oğlu həlak olmuş, həmin kənd sakini 1989-cu il təvəllüdlü Əliyev Deyanət Qənimət oğlu və köçərli kənd sakini 1968-ci il təvəllüdlü Həsənov Seyfulla Yaqub oğlu müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib.